Son günlər Neftçinin baş məşqçisi Laurentiu Regikampfın klubdan ayrılacağı ilə bağlı xəbərlər gündəmdədir. Kütləvi informasiya vasitələrində yayılan məlumata görə, mütəxəssis sabiq klubu Universitatia Krayovaya qayıdacaq. Baku TV məsələ ilə əlaqədar Neftçinin mətbuat xidməti ilə əlaqə saxlayıb. Bizim baş məşqçi ilə bağlı son 2 ayda bu cür informasiyalar çox çıxır. Sonuncu mətbuat konferansında baş məhçi bu məsələyə də bir daha aydınlıq gətirdi və bildirdi ki, mənim Neftçi ilə müqaviləm var, heç yana getmək haqqında düşünmürəm, fikrimi ancaq Neftçiyə kökləmişəm. Yəni yazılanlar, pozulanlar hamısı yalan informasiyadır. Qeyd edək ki, Laurentiu Regikampf bu ilin iyun ayından Ağqaraların baş məşqçisidir. Bu müddət ərzində 26 görüş keçirən kollektiv 15 dəfə qalib gəlib, 3 maçda heç-heç edib, 8 oyunda isə məğlub olub. Premier Liqada 16 turdan sonra 32 xalı olan komanda 3-cü pillədə qərarlaşıb.